Son günlər Şirvan şəhərində koronavirusa yoluxma faktlarının intensivliyinin artmasının tibb müəssisələrindən qaynaqlandığı müəyyən edilib. Bu məqsədlə Şirvan şəhərinə monitoring məqsədi ilə təbibin işçi qrupu ezam olunub və bir sıra qüsurlar aşkarlanıb. Bu barədə bir qaza təbibdən məlumat verilib. Qeyd olunub ki, bu qüsurların aradan qaldırılması məqsədi ilə Şirvan şəhər mərkəzi xəstəxanası və Şirvan şəhər müalicə diagnostika mərkəzində bir sıra tədbirlər görülüb. Daha ciddi preventiv tədbirlərin görülməsi üçün Ümumdünya Səhiyyə Təşkilatının baş epidemiologunun son tövsiyələri və indiyədək əldə olunmuş təcrübə nəzərə alınaraq bütövlükdə şəhərin deyil, yoluxma mənbəyinin lokal qapanması barədə qərar qəbul edilib. Belə ki, əhali əvvəlcədən məlumatlandırmaqla zəruri izolasiya və dezinfeksiya tədbirlərinin həyata keçirilməsi məqsədi ilə Şirvan şəhər mərkəzi xəstəxanası, eləcə də Şirvan şəhər müalicə diagnostika mərkəzinə xəstə qəbulu müvəqqəti olaraq dayandırılacaq. Bu zaman xəstəxanada əvvəlcədən müalicə alan xəstələrin müalicəsi davam etdiriləcək. Yeni müraciət edən xəstələrə ambulator və stasionar xidmətlərin göstərilməsi ətraf rayonların xəstəxanalarında təmin ediləcək. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargah Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrini nəzərə alaraq yoluxma intensivliyinin çox olduğu ərazilərdə yoluxma mənbəyinin lokal qapanma tədbirlərinə üstünlük veriləcək.